ordu Ermənistanın təhlükəsizliyini təmin edən yeganə mexanizm olmamalıdır, deyə Ermənistanın baş naziri Nikol Paşinyan ordu günündə yüksək rütbəli zabitlər qarşısında çıxışında bildirib. Birinci sırada beynəlxalq legitimlik dayanmalıdır. İkinci sıra isə xarici təhlükəsizliyə töhfə verən qarşılıqlı bağlılıqdır. Bəli, biz gördük, tank və əskər dayanmışdı. Nə oldu? Təhlükəsizlik səviyyəmiz artdımı? Əksinə, elə münasibətlər mühiti formalaşdırılmalıdır ki, ölkə qlobal təchizat zəncirinin vacib hissəsinə çevrilsin. Onun təhlükəsizliyi və sabitliyi bir çox digər dövlətlər, o cümlədən qonşu ölkələr və böyük güclər üçün əhəmiyyət kəsb etsin. Əksinə isə, destabilizasiya region və beynəlxalq ictimaiyyət üçün təhdid kimi qəbul edilsin, deyə baş nazir bildirib. Onun sözlərinə görə, şərqdən qərbə, şimaldan cənuba yüklərin daşınmasını nəzərdə tutan sülh kəsişməsi və trip layihələri Ermənistan üçün geniş imkanlar açır. Biz məhz bu strateji baxışa əsaslanır və onu təhlükəsizliyimizin təminatı hesab edirik, deyə Paşinyan vurğulayıb.